dünyanın verdiği bütün şirinliklere aldanmayın. Bir azılığa hazırlamak için verir. Verir, bir gün almak için verir. Ve o azılığı şirin eləmək için, bu azılığı şirin eləmək için sən elə yanaşı az olmasın da, biləsən, hazır olasan ve deyəsən ki, mən 5 gün bu dünya için yaşamıram ki, mən əbədiyyət yolunu yolsun. Əbədiyyət yolunu yolsun. Ve dünyada hamını gözleyen aqibət məni də gözləyir, amma mən narahat deyiləm. Elə dünyadaykən də keyfliyəm, dünyadaykən də yüküm yüngüldü, ahirətdə də xoşbəxtliyim.